Ağır bir həftənin ağır suallarına elə ağır da cavablar axtarmaq vaxtıdır. Budur həmin suallar. Susuzluq istiqamətində qansızlıq yaxud dövlət nə vaxt terror təşkilatına çevrilir? Nifrətdən hüquqa. Bakıda erməni cinayətkarların üzərində qurulan məhkəmə nə üçün önəmliydi? Hamımız vəkilik. Niyə Rusiyadakı ksenofobiya Amerikadan dərs götürmür? Bu həftə ikisi jurnalist olmaqla üç vətəndaşımız Kəlbəcərin susuzluq kəndi istiqamətində erməni qansızlığının qurbanı oldu. Beləcə, müharibə bitəndən sonra Azərbaycanda minaya düşərək həlak olanların sayı 27-yə çatdı. Heç bir günahı olmayan, həmin bölgəyə döyüşməyə getməyən, amalı sülh olan 27 insan tamamilə boş, səbəbsiz yerə ən məkirli silahla xaincəsinə qətlə yetiriliblər. Azərbaycan hətta müharibə vaxtı da dinc erməniləri hədəfə almırdı, Ermənistan isə müharibədən sonra belə dinc azərbaycanlıları hədəfdən buraxmır. Budur iki ölkənin fərqi. Qatil təkcə insanın ölməsi üçün nələrisə eləyən şəxs deyil. İnsanın ölməməsi üçün heç nə etməyən şəxs də qatildir. Həm də ikinci növ qatil daha dəhşətlidir, çünki həyat xilas eləmək bütün hallarda insanlıq sınağıdır. İmkanı olduğu halda başqasının həyatını xilas etməyənlər insan adlanmağa layiq deyillər. Ermənistan hakimiyyəti son 7 ayda minaya düşüb həyatını itirən yaxud şəhid olan insanların hər birini xilas eləyə bilərdi. Bunun üçün sadəcə minalanmış ərazilərin xəritəsini Azərbaycana verməsi kifayət idi, amma vermir. Niyə? Burada məqsəd nədir və nə vaxta kimi belə davam edəcək? Qəribə vəziyyət yaranıb. Müharibə bitib, amma sülh başlaya bilmir. Bütün mübahisəli məqamları əhatə edən sülh müqaviləsinin imzalanmaması bu tip problemlərə son qoya bilərdi, amma ona da Ermənistan getmir. Nəticədə psixoloji müharibə adlandıra biləcəyimiz vəziyyət yaranır və məğlub tərəf əlində olan bütün vasitələrindən təzyiq, həmçinin özünə müdafiə vasitəsi kimi faydalanmağa çalışır. Minalanmış ərazilərin xəritəsi də onlardan biridir. Biz dəqiq bilirik ki, onlarda belə xəritələr var. Sadəcə olaraq bu xəritələri verməmək Ermənistanın növbəti hərbi cinayətidir. Ermənilər Qarabağda əsasən Sovet istehsalı olan tank əleyhinə TM-62, piyada əleyhinə PMN-2 və yerli istehsal PMN-Y minalarından istifadə ediblər. Adətən 10-20 cm dərinliyində bastırılan minalar bəzən 35 cm-ə qədər hətta daha dərinə enə bilərlər ki, bu da onların təmizlənməsini çətinləşdirir. Xəritələr olmadan bu prosesi başa çatdırmaq böyük vaxt və resurslar tələb edə bilər. Xəritələri verməməklə Ermənistan əslində xalqımıza qarşı hərbi cinayətlərini davam etdirir ki, buna görə də məhkəmə qarşısında ayrıca cavab verməli olacaq. Elə şeylər var ki, onlar siyasi sövdələşmənin predmeti olmamalıdırlar. Bunların başında insan həyatı gəlir. İnsan həyatını siyasi sövdələşmə predmetinə çevirmək terrorçulara xas alverdi. Dövlətlər arası münasibət bunun üzərində qurula bilməz. Bu faciə Azərbaycana imkan verir ki, sərhədlərimizin yaxınlığında hər hansı bir şübhəli hərəkətlərə yol verən istənilən erməni ilə daha sərt və qətiyyətli davransın. İki həftə əvvəl Kəlbəcərdə tutulan 6 erməni təxribatçının ora mina bastırmaq üçün gəldikləri rəsmən etiraf olunub. Düzdür, ermənilər həmin minaların özlərinə aid ərazilərdə bastırıldığını deyirlər, amma bunu kim yoxlayıb təsdiqləyə bilər ki? Erməni təxribatçılar Kəlbəcərə mina bastırmağa gəlirlər və iki həftə sonra azərbaycanlı jurnalistlər təxminən həmin ərazidə yolda minaya düşür. Bu hadisə sərhədlərin demarkasiya və delimitasiyasını sürətləndirmək üçün Azərbaycana əlavə arqumentlər verir. Ümumiyyətlə, hazırda belə bir vəziyyət müşahidə olunur ki, həm savaş, həm də diplomatiya meydanında uduzandan sonra ermənilər nə qədər qəribə də olsa, mənəvi müstəvidə üstünlüyə əl almağa çalışırlar. Onlar məğrur-məğlub duruşu almağa çalışaraq, güya təkləndikləri üçün uduzduqları, indi də Azərbaycanın onlara qarşı mədəni-mənəvi basqılar həyata keçirməsi, güya əsirləri qaytarmaması, güya yeni girovlar götürməsi kimi bir görüntülər yaratmağa çalışırlar. Amma
üç vətəndaşımız öz şəhadətləri ilə onların mənəvi müstəvidəki hoqqabazlıq cəhdlərində darmadağın elədi. Dünya gördü ki, dinc insanları, jurnalistləri yolda bastırdığı mina ilə qətlə yetirən ölkənin mənəviyyatdan danışmağa haqqı yoxdur. Və bundan sonra əslində dünya birliyinin də üzərinə böyük bir məsuliyyət düşür, çünki onlar minalanmış ərazilərin xəritələrini vermək üçün Ermənistana təzyiq etməsələr, qurbanların sayı çoxalmaqda davam edəcək. İşi təkcə dünyanın ümidinə bıraxmamaq üçün isə elə bu həftə Azərbaycan başqa addımları da atdı. Ermənistan minalanmış ərazilərin xəritələrini təqdim etməkdən imtina etdiyi üçün Azərbaycan bu həftə İnsan Hüquqları üzrə Avropa Məhkəməsinə dövlətlərarası şikayət göndərib. Müraciətdə deyilir ki, Ermənistanın bundan imtinasının heç bir strateji, hüquqi və ya mənəvi əsasları yoxdur. Yeganə məqsəd bölgədə Azərbaycan əhalisinin həyatına qəsd etməkdir. Beləliklə, Azərbaycan hərbi və diplomatik qələbələrdən sonra indi də hüquq müstəvisində hücuma keçib. Bu, artıq ikinci belə şikayət olmaqla beynəlxalq hüquqdan irəli gələn öhdəliklərinə əməl etmədiyi üçün Ermənistana təzyiqləri artıracaq. Fevral ayında Xarici İşlər Naziri Ceyhun Bayramov Birləşmiş Millətlər Təşkilatının baş katibinə müraciət edərək Ermənistanın minalanmış ərazilər barədə məlumatları açıqlaması üçün çağırışlara dəstək verilməsini xahiş etmişdi. Dünyanın istənilən ölkəsində jurnalistlərin həlak olması o qədər ağır hadisələrdən sayılır ki, istər-istəməz bir çox qurumlar buna reaksiyalar verməyə məcbur idilər. Əlbəttə, biz müxtəlif xarici dövlətlər və beynəlxalq təşkilatların verdikləri başsağlıqların dəyərləndirir, hüzünlə qəbul edirik, amma bu azdır. Bizə başsağlığı verməyin, elə eləyin ki, gələcəkdə başsağlığı verməyinizə səbəb qalmasın. Dünya Birliyi erməni cinayətlərinə çox qeyri-adekvat reaksiya verir. Bu yanaşma dəyişməli və erməni cinayətləri layiq olduqları qiymət almalıdır. Əgər zorakılığı qırağa qoysaq, münasibətləri tənzimləməyin iki vasitəsi var, ya mənəviyyat, ya da hüquq. Ermənilər mənəviyyatın onlara yad olduğunu hər fürsətdə sübut elədiklərindən Azərbaycan son vaxtlar tamamilə düzgün qərar verərək hüquq yolunu tutmağa çalışır bu həftə. İlk dəfə Bakıda iki erməninin hərbi cinayətlərə görə məhkəmə qarşısına çıxarılması kifayət qədər maraqlı presidenti idi. Rəsmi Bakı göstərdi ki, yeni mərhələyə keçərək əsassız qarşılıqlı ittihamlardan sıyrılıb ortaya hüquqi məntiq qoymaq. Cinayət varsa bunu məhkəmədə sübut etmək lazımdır. Bugün biz erməniləri haqlı olaraq qansızlıqda, vicdansızlıqda, insanlığa sığmayan davranışlarda ittiham etdiyimiz kimi, onların da media adlanan yalan maşınları bizi, azərbaycanlıları özlərinə xas olan ənənəvi həyasızlıqla güya ermənilərə qarşı amansızlıqda, düşmənçilikdə, ksenofobiyada suçluyur. Bu, sonu olmayan bir yoldur. Belə ittihamlar əsrlərlə uzana və heç vaxt nöqtəsi qoyulmaya bilər. Nifrətin qapalı dairəsini qırmağın sivil yolu münasibətləri hüquqi müstəviyə çəkməkdən, burda çözməkdən gedir. Və bu həftə Azərbaycan həmin sivil yolu tutdu. İlk baxışdan paradoksal görünə bilər, amma Bakıda ermənilərin hərbi cinayətkarlarının Femidanın qarşısına çıxarılması iki xalqın münasibətlərinə sivil hüquqi təfəkkürün gətirilməsi istiqamətində böyük bir addım idi. Bu o demək idi ki, cinayət varsa gəlin qanuni yolla cəzalandıraq, yoxdursa bir-birinə əsassız ittihamlara məruz qoymayaq. Bu həftə Bakıda unikal bir məhkəmə prosesi başladı. Birinci Qarabağ müharibəsində əsir düşmüş Azərbaycan vətəndaşlarına işgəncə verən və onları qətlə yetirən erməni terrorçular Lüdvik Mkrtçyan ilə Alyosh Xosrofyan Femidanın qarşısına çıxarıldılar. Onların işgəncə verdikləri şəxslərdən bəziləri hazırda sağdır və cəlladların cinayətlərini üzlərinə deyə bilirlər. Ağdam tərəfdə düşmüşdüm, aparmışlar Şuşada. Şuşada da bunun kimi adamlar bizə zülüm verirdi orada. Lomla, mantirovka ilə, nə ilə gəldi bu? Dubinka deyəndə sevinirdi ki, dubinka ilə vururlar. Dubinka incitmirdi. Adam deyir, dözmək olmur, dözmək olur. Dubinka incitmirdi. Ancaq lom, mantirovka ilə çırpırdılar. Əsas adında bu birisi var, keçəl Ludvik, o. Çox zülüm eləyib. Nə bilmə, qurbanım Allaha, min şükür Allahımıza. Qaçıb gəldi, mən qaçıb gəlmişəm oradan. Armaturla verir. Dəyənə ilə var, dubinka deyilir, usta dəyənə ilə var. Üçün bəlkə də iki dənə dəyənə sındır bunlar. Yəni, özləri bu, belə deyə də, hörmətli hərbi kimi yapardılar orada. Gəldi biz Şuşa türməsinə, gəldi ora, açırdı qafı, bu idi, bu ikisi idi, sonra qor gəlirdi, oranın rəisi, türmənin rəisi. Gəldi, işgəncə verdi, döyürdü. Ayaq gəlin qarda, ayaq gəlin çıxardırlar ki, Şuşa türməsinə.
Sonra alma turuna ne geldi ellerine döyürler. Aç, sus. Şu an türmesinde olabilir Nazo. Döyüşte yaralı vaziyette kalmışım orada. Neytralda aparıblar beni. Bir günden sonra Ermeniler. Dövmeler armaturla, lomla, tahtayla, tepeyle, batinkayla neyle geldi. Yani onların jurnalistleri de dövürdü bizi. Jurnalistleri de? Evet, evet, evet. Ki devlet aleyhine bir intervju vermek, danışmalı vermek. Eləmirdim, döyürdülər. Doğrudan da qisas qiyamətə qalmır. Bu, erməni cəlladların köməksiz, aciz azərbaycanlara zülm etməsindən 27-28 il vaxt keçir. Yəqin, onlar artıq düşünürdülər ki, və salam, etdikləri zülmlərin cəzasını daha heç vaxt çəkməyəcəklər. Amma indi bütün dünyanın gözü qarşısında keçmiş qurbanları cinayətlərini onların üzünə deyir, kim olduqlarını ifşa edirlər. Bu erməni cinayətkarların vətən müharibəmiz zamanı ələ keçirilməsinin böyük bir rəmzi anlamı var. Məhz vətən müharibəmizin sayəsində ədalət yerini tapır. Xocalı sakinləri də daxil olmaqla vaxtilə işgəncə verdikləri, öldürdükləri bütün Azərbaycan vətəndaşlarına görə erməni cinayətkarlar Azərbaycan qanunlarının qarşısında cavab verirlər. Bu, həm də bütün erməni cinayətkarlara mesajdır ki, bir gün hamısı Bakıda məhkəmə önünə çıxarılacaqlar. Hamısı. Bu hadisələrin fonunda ən maraqlı məqamlardan biri xaricdəki və elə qismən də daxildəki anti-Azərbaycan şəbəkəsinin hansı mövqeyini tutacağı idi və onlar öz sifətlərini dərhal göstərdilər. Hədəsi bir şey dedi, biri barmağını Rusiyaya tuşladı, digəri Bakını suslu çıxartdı, üçüncüsü Paşinyanın dediklərini təkrarlayıb belə fikir səsləndirdi ki, sərhəddə ATƏT nəzarəti olmalıdır. Amma ümumi yanaşmaları belə oldu ki, jurnalistlərin ölümündə ermənilərin heç bir günahı yox imiş. Sadəcə olaraq deməyə söz tapmaq olmur. Bununla da növbəti dəfə bütün kartlar açıldı. İnanın, heç Ermənistanın öz mediası ermənilərə anti-Azərbaycan şəbəkəsindəki xainlər qədər ciddi cəhdlə dolayı haqq qazandırmırdı. Başqa vaxt 2-3 nəfər güya aksiya adı ilə küçəyə çıxanda əynində hardansa necəsə əldə etdikləri jurnalist gödəkçəsi olan, hadisə yerinə tökülüşüb telefonları ilə canlı yayıma çıxan, aş olan yerdə baş olanları da ortada görmədik. Halbuki, ən azından jurnalist həmkarları ilə vida mərasimindən canlı yayımlar etməklə qulluq etdikləri qərbin diqqətini çəkməyə çalışa bilərdilər axı. Amma görünür, bu onların missiyası deyil. Bütün bu dolaşıq, qarma-qarışıq prosesləri emosiyalardan arındıranda bir xətt aydın sezilir. Kimlərsə Azərbaycan-Ermənistan sərhədində davamlı gərginliyin olmasında və qalmasında maraqlıdır. Kimlər və niyə? Bu mövzu Paşinyanın Fransaya səfəri zamanı da diqqət mərkəzində idi. Niyə Ermənistandakı seçki ərəfəsində Azərbaycanla sərhəddə insidentlər artıb? Bir ehtimala görə bu, ordu daxilində geniş əlaqələri olan Kaçaryanın oyunudur ki, gərginliyi azaltmaqda aciz görünən Paşinyanın reytingi aşağı düşsün. Amma əgər belədirsə, Paşinyan həmin oyunun qabağında yaxşı manevri edərək ABŞ-la Fransanı sərhəd bölgəsində yerləşməyə səslədi. Bu, Ermənistanın sərhədlərinə faktiki nəzarət edən Rusiyaya möhkəm bir şapalaq idi. Əslində, Makronun Azərbaycanın hərbi qüvvələri geri çəkilməlidir kimi sərsəm bəyanatla Paşinyana züq tutmaqda məqsədi bu idi ki, dünya ictimaiyyətində güya bölgədə hansısa münaqişənin mövcudluğu rəyi yaransın. Bu da sonrakı mərhələdə onun həlli üçün ATƏT-in Minsk qrupunun qərbdən olan həmsədirlərinin prosesə müdaxiləsinə əsas yaratsın. O halda sərhəd təxribatları hansı qüvvə tərəfindən törədilməsindən asılı olmayaraq Rusiya üçün arzu olunmaz, Qərb üçün sərfəli xarakter alır. Rusiya göstərməlidir ki, bölgədə sabitliyi təmin etməyi bacarır və başqa kiminsə təşrif buyurmasına ehtiyac yoxdur. Demək, insidentlər artıq geosiyasi oyunun elementinə çevrilməyə başlayıb, amma bu oyunun artıq bitmək vaxtıdır. Bugünlərdə erməni mediasının mövqeyindəki vicdansızlığa mat qalmamaq mümkün deyil. Məsələn, onlar Rusiyanın Bakıdakı səfirliyinin şəhid olmuş jurnalistlərə görə başsağlığı verməsini səndəmi brut eyhamı ilə paylaşırlar. Yəni ki, baxın, bizim müttəfiqimiz də azərbaycanlılara başsağlığı verir. Və yaxud Rusiyada polisin tamamilə haqsız və əsassız güllələdiyi gənc azərbaycanlı vəkil Abdullayevin dəhşətli qətlini belə formada təqdim eləməyə çalışırlar ki, Azərbaycan diasporu buna görə etiraz eləyir, bəs Rusiya dövləti nə vaxta qədər Azərbaycan diasporunun bu dikbaşlığına dözəcək? Diqqət eləyin, öldürülən də biz haqsız çıxarılan da.
Bəli, həmin etirazları Azərbaycan diasporu etməli deyildi, bütün Rusiya xalqı etməli idi. Bu faciə ötən ilin yayında Amerika Birləşmiş Ştatlarında baş vermiş George Floyd hadisəsini çox xatırladır. O zaman ABŞ polisinin bir zəncini öldürməsinə görə ayağa qalxan və Black Lives Matter hərəkatına qoşulanların çoxu bəyaz insanlar idi. İnsanlığın rəngi olmur, amma təəssüf ki, erməniliyin rəngi var, qəhvəyi. Əgər Dostoyevski sağ olsaydı, yəqin ölkəsindəki cinayət və cəzasızlığa görə intihar edər, Tolstoyun başına hava gələr, Çexov tərk-i dünyalığa çəkilərdi. Çünki onların ölkəsində baş verən hadisə nəinki sağlam məntiqə, ümumiyyətlə heç bir əndazəyə sığmır. 19 yaşlı gənc Azərbaycanlı Vəkil Abdullayev heç bir ciddi səbəb olmadan polis tərəfindən soyuqqanlıqla güllələnir. Ardınca isə onu güllələyən Aleksandr Gusev qeyri-ixtiyarı atəş açıb deyə məhkəmə hökmü olmadan azadlığa buraxılır, əvəzində mərhumun dostları cinayətin iştirakçısı kimi həbs olunurlar. Ən qəribəsi odur ki, polisin buraxılması üçün Change.org saytında yaradılan petisiyanı qısa vaxtda 18 min nəfər imzalayır. Yəni, 18 min nəfər hesab edir ki, gənc oğlanı boş yerə güllələyən polis tamamilə haqlıymış, hər şeylə belə də olmalıymış. Biz şübhə etmirik ki, petisiyanı imzalayanların əksəriyyəti ermənilər olublar, amma nəticədə bu, Rusiyaya üz qaralığı gətirir. Ölkənin müxtəlif siyasi və ictimai xadimləri görünür, həmin o petisiyanı imzalayanların xoşuna gəlmək üçün qatili yox, məsum qurbanı pisləməyə başlayırlar. Novosibirskdə deputat Rostislav Antonovun təşəbbüsü ilə 19 yaşlı yırtıcı qulduru təsadüfən çaşıb güllələmiş fağır polisin ailəsi üçün yardım toplama kampaniyası keçirilir. İctimai Palatanın üzvü Maria Butina daha uzağa gedərək Vəkil Abdullayevi güllələyən polisin mükafatlandırılmasını təklif edir. Maraqlıdır ki, həmin o Butinanın özü 4 ay əvvəl ABŞ həbsxanasında yatanda Amerikada ruslara qarşı ksenofobiyanın və dözümsüzlüyün olmasından şikayətlənirdi. Bəs nə oldu? Ruslara qarşı olanda ksenofobiya pisdir, Azərbaycanlara qarşı olanda yaxşı? Göz önündəcə yerlər elə dəyişdirilir ki, sanki baş verənlər real həyatda deyil, Krılovun hansısa təmsilində yaşanır. Qəribədir ki, bütün bu hadisələr indi 21-ci əsrdə, bütün dünyada ksenofobiyaya, irqi və milli dözümsüzlüyə qarşı ciddi mübarizənin aparıldığı bir dövrdə müşahidə olunur. Ən azından Amerika Birləşmiş Ştatlarının ötənilki təcrübəsindən müəyyən dərslər çıxarılmalı idi axı. Black Lives Matter hərəkatı göstərmişdi ki, polisin ksenofobiya zəminli özbaşınalığı vaxtında və düzgün cəzalandırılmayanda nələr baş verə bilər. Müxtəlif millətlərin geniş diasporalarının yanaşı yaşadığı Rusiyada belə qanunsuzluğun daha ağır mexanizmi, etnik zəminli qarşı durmalara alovlandırması riski mövcuddur. Hər şeydən əlavə, Güney Qafqazda sülhün təmin olunması üçün birlikdə səy göstərən Rusiya ilə Azərbaycanın münasibətlərinin indiki mərhələsində xalqlar arasında qarşılıqlı etimadın getdikcə artan xətlə inkişafı zəruri olduğu halda bu cür ksenofobiya püskürmələri əksinə hər şeyi poza bilər. Bütün bu narahatlıqlar Azərbaycan ictimaiyyətinin Rusiya Prezidenti Vladimir Putinə ünvanladıqları müraciətdə də əksini tapıb. Dünya onsuz da uçurumun astanasındadır deyə bəyanatda bildirilir. Elə isə Qusevlərin, Butinaların və Bastrikinlərin əməllərini diqqətsiz qoymağa dəyərmi? Qurbanların boşa getməməsi üçün faciələrdən nəticələrin çıxarılması vacibdir. Vəkil Abdullayevin qətli Rusiyadakı bu aqressiv ksenofobiyaya qarşı tədbirlərin görülməsi ilə nəticələnməlidir. Kəlbəcərdə minaya düşənlərin faciəsi Ermənistanın mina xəritələrini Azərbaycana verməsi üçün təzdiqlərin artmasına gətirib çıxarmalıdır. Bunlar təkcə Azərbaycanın problemi deyillər. Minalar başqa ölkələrdə də bastırılıb. Ksenofobiya ayrı dövlətlərdə də var. Polis dünyanın hər yerində insanları haqsız güllələyir. Sadəcə həyat və tarix elə gətirib ki, indi biz hər iki yükün ağırlığını öz çiynimizdə hiss etdik. Bəli, ağırdır, amma yükün ağırlığı yalnız və yalnız qəddimizi daha da diş tutmaq, birləşmək və daha da möhkəm olmağa gətirib çıxarmalıdır. Möhkəm olun.